Siz bu ədviyyatı hər səhər çay və qəhvənizə əlavə etsəz, indi sadalanan effektləri ala bilərsiz. Söhbət ətirli ədviyyatların şahı hildən gedir. Tərkibində onlarla mineral maddə, vitamin, efir yağı vardır. Beynin işləməsi, ağlın aydın və iti olması, ürək, beyin, qan dövranını yaxşılaşdırmaq üçün hil əvəzsizdir. Britaniya və ABŞ-da hil farmasevtlər tərəfindən rəsmi olaraq həzm sistemi üçün faydalı tonik hesab edilir. Qanın plazmasını qidalandırır. Onurğa beyin iliyi aktivləşdirir, sinir sistemini bərpa edir. Bronxit, astma, öskürək, xoruldamağı kəsir, mədədə ağırlıq və həzimsizliyə qarşıdır. Hər gün 3-5 ədəd hili 20 qram balla birgə qəbul etmək insanın zehnini açır, ona uğur gətirir, ağlı qüvvətləndirir. Bu tövsiyələrə ailəlicə əməl edib zehninizi körləşməkdən qoruyun.